Ayətullah Behçət Arif idi də, deyirdi ki, sənin sözün öz qulağına çatmamış İmam Zamanın qulağına çatır. Səsin bir surəti var da, bəzi şey var ki, görürsən ki, özü səsini qabaqlayır, səsi gezişir. Deyir ki, səsin surəti nə qədərdir? Məsələn, ağızdan çıxıb qulağa çatana qədər. Deyir, imam sizə o qədər yaxındır ki, siz hələ özünüz öz duavınızı eşitməmiş, zikrinizi eşitməmiş, o eşidir. O eşidir, onun ürəyi sizlə döyünür. Ürəyi sizlə döyünür. Allah onu insanlardan seçir. Onları yad eləyək, İmam Zamanı yad eləyək ki, Allahı yad eləmək asan olsun. Yoxsa deyir, namazda necə eləyim, diqqət eləyim. Namazda diqqət alınmayacaq. İmamdan başla, imamın zikrindən başla. Allahın vəlisi ilə əlaqə yarat. Necə əlaqə yarat? Hər bir işi oyla əlaqələndir. Birinə küçədə sədəqə verirsən, dinən ki, sənin zuhurun yaxınlaşması üçün eləyirəm. Bir gün gələcək ki, bu yoxsullardan biri tapılmayacaq, mən ona sədəqə verim.